Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Baku TV-də xəbər vaxtıdır, saat 17 buraxılışını təqdim edirik. Türkiyə ilə birgə təlimlər başlayır. Artıq qardaş ölkənin F-16-ları Azərbaycana gəlib. Təfərrüatlar az sonra başlayaq anonslardan. Sabahdan Mustafa Kemal Atatürk 2023 təlimi başlayır. Türkiyə Müdafiə Nazirliyi məlumat yaydı. Fransanın Ermənistana silah satması Azərbaycana qarşı düşmənçilikdir. Qərbi Azərbaycan icması bəyanat yaydı. Sərnişin avtobusu park edilmiş avtomobilə çırpıldı. Bakıda yol nəqliyyat hadisəsi baş verdi. İndi isə təfərrüatı ilə Türkiyə Müdafiə Nazirliyi Respublikanın yaranmasının 100 illiyi münasibətilə Azərbaycanda keçiriləcək Mustafa Kemal Atatürk 2023 təliminin sabah başlayacağını açıqlayıb. Bununla bağlı Nazirliyin X sosial şəbəkə hesabında məlumat paylaşılıb. Türkiyə Müdafiə Nazirliyi Respublikanın yaranmasının 100 illiyi münasibəti ilə Azərbaycanda keçiriləcək Mustafa Kemal Atatürk 2023 təliminin 23 oktyabr tarixində başlayacağını açıqlayıb. Bununla bağlı Nazirliyin X sosial şəbəkəsindəki hesabında bildirilib. Türkiyə və Azərbaycan quru qoşunları arasında dostluq, əməkdaşlıq və qarşılıqlı fəaliyyətin gücləndirilməsi, bilik və təcrübə mübadiləsi məqsədi ilə həyata keçiriləcək Mustafa Kemal Atatürk 2023 təlimi və müştərək əməliyyatlar həyata keçirmə qabiliyyətinin artırılmasına 23 oktyabr tarixindən start verilir. Təlimdə xidmət göstərəcək F-16 təyyarələrimiz Azərbaycana gəlib, Nazirliyin sosial media hesabındakı açıqlamada bildirilib. Xatırladaq ki, Azərbaycanın Müdafiə Nazirliyi iki ölkənin hərbi hava qüvvələrinin Mustafa Kemal Atatürk 2023 birgə taktiki təliminə cəlb edilən aviasiya vasitələri ilə məşqlərin keçirildiyini bildirib. Oktyabrın 23-dən 25-nə qədər keçiriləcək təlimə hər iki qardaş ölkənin müxtəlif qoşun növündən xeyli sayda texnika, artilleriya və aviasiya vasitələri, eləcə də mühəndis texnikası və kiçik botlar cəlb olunub. Qərbi Azərbaycan icması Fransa və Ermənistan arasında hərbi yardımla bağlı imzalanacaq sazişin ciddi narahatlıq doğurduğunu açıqlayıb. İcmanın yaydığı bəyanatda bunun Azərbaycana qarşı düşmənçilik olduğu qeyd edilib. Eyni zamanda hərbi yardımın bu ölkədə revanşizmin güclənməsinə, regionda gərginliyin artmasına səbəb olacağı vurğulanıb. Fransanın Müdafiə Nazirinin Ermənistanla ən yaxın zamanda silah sazişinin imzalanacağı barədə açıqlaması ciddi narahatlıq doğurur. Qərbi Azərbaycan icması hesab edir ki, Fransanın Ermənistana silah satması ilk növbədə Azərbaycana qarşı düşmənçilikdir. Bundan başqa Fransa müxtəlif beynəlxalq təşkilatlarda da Azərbaycana qarşı çirkin fəaliyyətini davam etdirir. Fransa tərəfindən Ermənistana silah verilməsi bu ölkədə revanşizmin güclənməsinə, regionda gərginliyin artmasına xidmət edir. Açıq-aşkar görünür ki, regionda sülhün bərqərar olması rəsmi Parisə heç cür sərf etmir. Fransa Cənubi Qafqaz regionuna siyasi rəqabət gətirməyə çalışır və bunun üçün Ermənistanı Azərbaycana qarşı yeni müharibəyə təhrik edir. Bu ölkə 21-ci əsrdə belə hələ də müstəmləkə təfəkküründən, şərq xristianlığına dəstək kimi irqçi yanaşmadan əl çəkə bilmir. Əminik ki, Fransa vasitəçilik səylərinə tam məğlubiyyətə uğradığı kimi, Ermənistanın silahlandırması siyasətində də uğursuzluğa düşər olacaq. Cənubi Qafqaz regionu Fransasız daha gözəl görünür. Davam edirik. Vətən müharibəsi təkcə torpaqlarımızın azad olunması ilə nəticələnmədi. Həm də neçə-neçə igid oğulların yazdığı qəhrəmanlıq dastanlarının şahidi olduq. Sanki hər biri bu gün üçün hazırlaşmışdı. İşğal altında olan torpaqlarımızın azad edilməsi üçün canından keçən belə vətən oğullarından biri də Saleh Məcidzadədir. Həm idman sahasında, istəyir hərbi sahasında. Həmişə bayrağı üstün bilib, bayrağımızı qaldırıb, himnimizi səsləndirib, onu cənab prezidentimizlə, onu bayraq ordeniylə tərtib edib, vətən uğrunda medalı ilə tərtib edilib. Bunu öndərimiz Heydər Əliyevin 100 illiyi haqqında ona medallar verilib, rayonların işğaldan azad olmağı haqqında da medallarla tərtib olunub. O her
dəfə mənlə danışanda həm də gülə-gülə danışırdı ki, deyirdi ki, ata, narahat olmayın, bu torpaqların hamısını biz qaytararıq. Bir də düşmən ayağı bu torpağa dəyməyəcək. O, ələ uşaqlıqda da, istəyir 20 yanvarda, istəyir Xocalı hadisələri, o tez-tez xatırlayırdı. Həmişə deyirdi ki, biz o qisası almalıyıq. O qisasla o alışıb yanırdı. Həm də üç dil bilirdi. Deyir, ata, bir millətə qalib gəlmək istəyirsənsə, birinci onun dilini öyrənməlisən. Şəkilləri görürsünüz, onların hamısını çəkib özü telefonda saxlamışdı. O şəhid olandan sonra bizə bu şəkilləri qoydu yadigar. Həmişə mənə dedi, ata, mənim xeyr duamımı ver. Tolka mənə ondan başqa heç nə səndən istəmirəm. Elə əvvəldən də mənim onun xeyr duasını vermişdi, düzdür. Hər səhər-səhər çıxanda bayrağa baxıb, onu orada hiss eləyirəm. Çünki o, bu vətən üçün, bu bayraq üçün öz canından keçdi. Mən öz canımı vətənə bayrağa həsr eləyirəm, ana. Mən o işğal alında olan torpağı mən geri almalıyam. De, uşaqlıq vaxtı onun arzusu idi. Mən əgər şəhid olsam, bil ki, mənlə həmişə sən fəxr eləyəcəksən. Deyirdim, mama sənin toyu eləsin, deyirdi, yox. Ta torpaq alınmayacaq, mama, mən toy eləmərəm. Füzuli Cəbrayıl istiqamətində döyüşəndə mən özüm Tərtər istiqamətində döyüş bölgəsində idim. Əlaqə saxladıq. Dedi, hər zaman atanı, ananın qədrin bil, qoru, özün. Sən ailəlisən, özü qoru, özü ehtiyatlı ol. Mənə baxma, mən xüsusi təyinatlıyam. Sənin qoşun növün addin başqadır. Biz örgəşmişik buna. O, bizi, bu, bizi birimizə dərtləşdik. ...22 oktyabr tarixi həm də 44 günlük vətən müharibəsinin şəhidlərindən biri... ...milli qəhrəman Şükür Həmidovun anım günü kimi tarixə düşüb. Qeyd edək ki, Şükür Həmidov 2016-cı il aprel döyüşlərində... ...Lələtəpə yüksəkliyinin azad edilməsi uğrunda döyüşlərdə də böyük şücayət göstərib. Prezident İlham Əliyevin 22 aprel 2016-cı il tarixli sərəncamı ilə Şükür Nərimanoğlu Həmidov... ...Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. 22 oktyabr tarixi 44 günlük vətən müharibəsinin şəhidlərindən biri milli qəhrəman Şükür Həmidovun anım günüdür. O, 1975-ci il aprelin 1-də Qubadlının Armutluq kəndindən adan olub. Ailədə 10 uşaqdan biri olub. 1990-1993-cü illərdə Cəmşid Naxçıvansk adına hərbi liseydə təhsil alıb. Milli qəhrəman 2016-cı ilin aprel döyüşlərində Lələtəpə yüksəkliyinin azad edilməsi uğrunda döyüşlərdə böyük şücayət göstərib. Azərbaycan Prezidentinin 22 aprel 2016-cı il tarixli sərəncamı ilə Şükür Həmidov Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Vətən müharibəsində Şükür Həmidov Qubadlının bəzi kəndlərinin azad edilməsi əməliyyatlarında iştirak edib. Şükür Həmidov 22 oktyabr 2020-ci il tarixində Qubadlı rayonunun azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Prezident İlham Əliyevin sərəncamı ilə Şükür Həmidov vətən müharibəsindəki iştirakına görə vətən uğrunda medali ilə təltif edilib. Ölkə başçısının sərəncamları ilə Şükür Həmidov Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə medalları və zəfər ordeni ilə təltif edilib. Milli qəhrəmanın bir oğlu və bir qızı var. Allah rəhmət eləsin. İndi isə Zəfər Savaşımızla bağlı xronikanı təqdim edəcəyik. 2020-ci il oktyabrın 22-si daha nələrlə yadda qalıb? Vətən müharibəsinin 26-cı günündə nələr yaşamışıq? Həmin günə birlikdə nəzər salaq. ...22 oktyabr 2020-ci il, torpaqlarımızın işğaldan azad edilməsi uğrunda gedən müharibənin 26-cı günü. Rəşadətli ordumuz müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutan düşmənə ağır zərbələr indirir. Yeraltı sığınacaqları sıradan çıxarılır, aralarında yüksək rütbəlilər də olmaqla ciddi sayda canlı qüvvəsi və hərbi texnikası məhv edilir. Ermənistan silahlı qüvvələrinin bir hissəsi vacib yüksəklik və bir sıra mövqelərdən geri çəkilməyə məcbur edilir, digərləri isə döyüşə girməkdən imtina edir.
Erməni xalqı hərbçilərə silahı yerə qoyması üçün çağırış edir, valideynlər övladlarının döyüşlərdə iştirak etməsinə etiraz edərək avtomobil yollarını bağlayırlar. Azərbaycan xalqı isə övladlarını sevə-sevə cəbhəyə göndərir. Evin tək övladları belə döyüş meydanına atılır. Xalqdan böyük dəstək alan ordumuz artıq 120-dən çox yaşayış məntəqəsini azad edib. Birinci vice-prezident Mehriban Əliyeva Trend İnformasiya Agentliyinə müsahibəsində bu barədə danışır. Təqribən 30 ildən sonra biz hamımız Azərbaycan əsgərinin doğma torpaqlarımızda bayrağımızı sancmasını qürurla müşahidə edirik. Bu sadəcə hərbi uğur deyil, bu tarixi ədalətin bərpasıdır. Çünki bunlar bizim əzəli, tarixi torpaqlarımızdır. Mübaliğəsiz demək olar ki, bugün Prezident İlham Əliyev başda olmaqla Azərbaycan xalqı yeni tarix yazır. Bizim birgə qələbələrimizin tarixini. Savaşın 26-cı günü. Əsgərlərimizin böyük qələbə uğrunda mübarizəsi davam edir. Ərazilərimizlə yanaşı, ermənilərin donuz saxladıqları dini obyektlərimizi də işğaldan azad edirik. Döyüş meydanından qaçan düşmən isə müharibə cinayətlərindən əl çəkmir. Münaqişə zonasının coğrafiyasını genişləndirmək üçün cəbhə zonasından 150 kilometrdən artıq uzaqlıqda yerləşən Qəbələ, Kürdəmir və Siyəzənə skat ballistik taktik raketlər atır. Nəticədə bir nəfər Qəbələ sakini müxtəlif dərəcəli xəsarətlər alır, 5 evə ciddi ziyan dəyir. Daha sonra Abşeronu içməli su ilə təchiz edən və Azərbaycan üçün xüsusi strateji əhəmiyyətə malik Oğuz Qəbələ Bakı su kəmərini hədəfə alan raket atılır. Xoşbəxtlikdən hava hücumundan müdafiə qüvvələrimiz raketi zərərsizləşdirir. Həmin gün Naxçıvanın Sədərək və Şərur rayonları üzərində Ermənistan silahlı qüvvələrinə məxsus daha bir taktiki pilotsuz uçuş aparatı məhv edilir. İkinci Qarabağ müharibəsi başlayan gündən demək olar ki, hər gün yaşayış məntəqələrimiz, dinç sakinlər, mülki obyektlərimiz Ermənistan silahlı qüvvələrinin atəşinə məruz qalır. Prezident İlham Əliyev Türkiyənin baş ombudsmanı Şərəf Malkoçu qəbul edərkən bu barədə daha ətraflı məlumat verir. Bugün mənə verilən məlumata görə saat səhər 6-dan 8-ə qədər təkcə Tərtər rayonuna 190 mərmi düşüb, Ağdam rayonuna 90-dan çox mərmi düşüb. Elə günlər var idi ki, Tərtər rayonuna 2000 mərmi düşüb. Yəni onlar bizim şəhərlərimizi dağıtmaq istəyirlər. Azərbaycan xalqının iradəsini qırmaq istəyirlər. Ancaq buna nail ola bilmirlər və daha da çox azğınlaşırlar. Biz onların intiqamını döyüş meydanında veririk. Ermənistan dünya üçün böyük təhlükədir. Ermənistanda hökm sürən kriminal faşist rejimi bölgəmiz üçün ən böyük təhdiddir. Azərbaycan bu təhdidin aradan qaldırılması üçün əlindən gələni edir. Hər gün cəbhədən xoş xəbərlər gəlir. Hər gün yeni şəhərləri, kəndləri işğalçılardan azad edirik və müzəffər Azərbaycan ordusu öz şərəfli missiyasını icra edir. Bəli. Məğlub ölkənin məğlub ordusunun çarəsizliyindən irəli gələn cinayət əməlləri nə xalqımızı, nə də ordumuzu əsas amaldan yayındıra bilmir. Dövlət başçısı elə həmin gün xalqımızı bir-birinin ardınca növbəti qələbə xəbərlərlə müjdələyir. Rəşadətli ordumuz Füzulinin 3, Cəbrayılın 4, Zəngilanın 13 kəndini və Ağbənd qəsəbəsini işğaldan azad etdi. Ağbəndin azad edilməsi ilə Azərbaycan və İran arasında dövlət sərhədinin tam nəzarətə götürülməsi təmin olundu. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mərzə edirəm ki, Zəncilər rayonundan Ağbənd sərhəd zastavası işğaldan azad edilmişdir. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Bununla da Azərbaycan-İran dövlət sərhədinin 132 kilometri işğaldan tam azad edilmişdir. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomanda! Qarabağ Azərbaycandır! Eşq olsun müzəffər Azərbaycan ordusuna. Günün daha bir möhtəşəm xəbəri gəlir. Qanadlarına Ali Başkomandan İlham Əliyevin tarixə düşən iti qovan ifadəsi yazılan pilotsuz uçuş aparatları ordumuzun istifadəsinə verilir.
Baku News'ə baxırsınız. İsrail ilə Həmas arasında toqquşmalar davam edir. Bundan başqa Tel-Əviv Livanla sərhəddə 14 yaşayış məntəqəsini boşaltmağı planlaşdırır. Yeri gəlmişkən qeyd edək ki, İsrail müdafiə qüvvələri növbəti dəfə Dəməşq və Hələb aeroportlarına zərbələr endirib. İsrail Livanla sərhəddə 14 yaşayış məntəqəsini boşaldacaq. Bu barədə İsrail ordusundan bildirilib. Bundan əlavə, İsrail ordusu növbəti dəfə Dəməşq və Hələb aeroportlarına zərbə endirib. Bu barədə Suriya ordusu məlumat yayıb. Qeyd edilib ki, bugün səhər saat 05:25 radələrində İsrail eyni vaxtda Aralıq dənizindən və Holland təpələri istiqamətlərindən Dəməşq və Hələb beynəlxalq aeroportlarına raket zərbələri endirib. Aeroportların uçuş-eniş zolaqları sıradan çıxıb. Aeroport əməkdaşlarından biri ölüb, biri isə yaralanıb. İsrail ordusu hərbi xidmətdən azad edilən ultradindar yahudilərdən orduya səfərbər olmaq üçün çoxlu müraciətlər alır. Bu barədə İsrail Müdafiə Qüvvələrinin rəsmi nümayəndəsi Daniel Hagari deyib. Müharibə başlayandan bəri bütün İsrail cəmiyyətinin bugün yardım və dəstək üçün səfərbər olduğunu görürük. Çoxlu sayda ortodoksal yahudinin İsrail Müdafiə Qüvvələrində xidmət etmək istədiyini görürük. Bizə 2000-dən çox müraciət daxil olub. Biz xüsusi proqramları uyğunlaşdırırıq və bazar ertəsi biz İsrail Müdafiə Qüvvələrində müdafiəmizin bir hissəsi olacaq. Ultradindar əhali arasından könüllüləri səfərbər etməyə başlayacaq, deyə İsrail ordusunun rəsmisi bildirib. Hagari əlavə edib ki, yüz minlərlə səfərbər edilmiş ehtiyatda olan əskərlər və çağırışçılar Qəzzadakı əməliyyatın növbəti mərhələsinə hazırlaşır. Naxçıvanda Şərur şəhərində fəaliyyət göstərən ticarət mərkəzində yanğın olub. Hadisə nəticəsində bir ofis, iki mağaza və 60 ədəd rəf yanıb. Əraziyə dövlət yanğına mühafizə hissəsinin əməkdaşları cəlb olunub. Şərurda fəaliyyət göstərən ticarət mərkəzində yanğın olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Şərur rayon dövlət yanğından mühafizə hissəsinin yanğından mühafizə bölmələri hadisə yerinə cəlb olunub. Yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğın daha geniş sahəyə yayılmasına imkan verilmədən söndürülüb. Yanğın ümumi sahəsi 4800 kvadrat metr olan ticarət mərkəzində qeydə alınıb. Nəticədə bazarın 900 metr kvadrat hissəsində olan bir ofis, iki mağaza və 60 ədəd rəf yanıb. Qalan hissələr mühafizə olunub. Hadisə yerinə 5 yanğın söndürən avtomobili cəlb olunub. Bakının Yasamal rayonunda yol nəqliyyat hadisəsi baş verib. Bu barədə görüntülər sosial şəbəkədə yayımlanıb. Bildirilib ki, Midanın yaşayış kompleksi ərazisində 9 nömrəli marşrut xətti üzrə işləyən avtobus yol kənarında park edilmiş avtomobilə çırpılıb. Hadisə nəticəsində xəsarət alan olmayıb. Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrin ən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial media hesablarımız daim xidmətinizdədir. Təkrar görüşənə dək, hələlik.